Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Xəbər verdiyimiz kimi, Milli Məclisin plenar iclasında deputat Ceyhun Məmmədov Azərbaycanda 4400 məktəbdən 1500-ünün bağlanmasının planlaşdırıldığını açıqlayıb. Elm və Təhsil Naziri Emin Əmrullayev Facebookda sözü gedən məsələyə aydınlıq gətirib. 1500 məktəbin bağlanacağı ilə bağlı yayılan xəbərlər həqiqətə əks etdirmir. Son günlərdə mənim tərəfimdən və ya Elm Təhsil Nazirliyi tərəfindən bu məsələ ilə bağlı hər hansı bir fikir səsləndirilməyib. Bu xəbərin yaranmasına səbəb mövzu ətrafında səsləndirilmiş fikirlərin düzgün anlaşılmamasıdır. Səsləndirilən fikirlər isə aşağıdakılardır. Ölkədə fəaliyyət göstərən təxminən 4400 məktəbin 1500-ündə 100-dən az şagird təhsil alır. Şagird sayı aşağı olan məktəblərdə bir şagirdə xərclənən vəsait kifayət qədər böyükdür. Tədrisin keyfiyyəti isə aşağıdır. Bəzi hallarda bu məbləğ paytaxtda fəaliyyət göstərən özəl təhsil müəssisələrinin təhsil haqqından da çoxdur. 5 nəfər şagirdi olan məktəbdə 1 nəfər şagirdə düşən illik xərc 25-27 min manatdır. 10-15 nəfər şagirdi olan məktəbdə isə bu xərc 13-15 min manatdır. Daha dayanıqlı və keyfiyyətli təhsil imkanlarının yaradılması məqsədi ilə qeyd olunan az komponentli məktəblərin rasionallaşdırılması həyata keçirilir və bu proses mərhələli şəkildə aparılacaq. Bu üç fikri ümumiləşdirərək ölkədə 1500 məktəb bağlanacaq nəticəsinə gəlmək düzgün deyil. Onu da qeyd edim ki, cari tədris ilində şagird sayı 10-a qədər olan ümumilikdə 142 məktəb üzrə xərclər əsaslı şəkildə rasionallaşdırılıb. Rasionallaşdırılma dedikdə yalnız məktəbin fəaliyyətinin dayandırılması nəzərdə tutulmur. Bura məktəblərin tipinin dəyişdirilməsi və ya birləşdirilməsi, peşə təmayüllü siniflərin açılması da daxildir. Məktəb şəbəkəsinin rasionallaşdırılması Elm və Təhsil Nazirliyi tərəfindən daim diqqətdə saxlanılan məsələ olsa da, yaxın gələcəkdə kütləvi sayda məktəblərin bağlanılması və ya fəaliyyətlərinin dayandırılması planlaşdırılmır, deyə Emin Əmrullayev bildirib. Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.